Vasif Talıbovun oğlu yeni Range Rover ilə Bakıda görüntülənib. Bununla bağlı görüntülər Telegram kanallarında paylaşılıb, qeyd olunub ki, Port Bakıda alış-veriş edən Seymur Talıbov yeni model 77AA006 dövlət qeydiyyat nişanlı Range Rover markalı avtomobilinə əyləşərək oradan ayrılıb. Məlumat üçün bildirək ki, Seymur Talıbovun idarə etdiyi avtomobilin qiyməti 450 min manat dəyərindədir. Xatırladaq ki, Talıbov Naxçıvan Ali Məclisinin deputatıdır.